Selamlar dostlar. Ötən səfər bu pencəyin üstünə şalını tər bağlamışam. Onu paylaşın demişdiniz və bugün gəldim sizdən bunu paylaşmaq. Və bunun üçün bizə lazımdır. Yox, bu yox. Pencək, şarf, sancaq. Şarfımı götürürəm, düz üzünü çiynimə atıram. Çiyin hissələrini biraz əlimlə səliqəyə salıram. Uzunluğunu ayarlayıram istədiyim ölçüdə. Bunun bu hissəsini düymənin üstünə belə getiririm. Belə. Düyməni buradan düyməliyirəm belə. Bu hissəsinin düşməməsindən ötürü arxadan getirirəm önə doğru belə. Bunu bu şəkildə də saxlamaq olar təbii ki. Amma mən ötən səfər videoda belə eləmişdim. Burasını belə büzmüşdüm. Burasını biraz çiynimə qaldırmışdım. Və bu arxa tərəfini də eyni ilə biraz əlimlə büzüşdürdüm. Uzaqdayım, gözüm görmür dostlar. Bu uç hissəsini yenə gətirirəm. Bu düyməni keçirdiyim yerdən içəri keçirirəm. Və burasını da eyni ilə əlimlə büzüşdürürəm. Bu çıxartdığım hissəni içəri doğru keçirirəm ki, görsənməsin. Üstdən və yaxud da altdan harada yer varsa oradan artıq sancaq yardımı ilə bəlçidirəm onu. Hazırdır. Açıq. Daha qəşəng. Bax, hətta bunu belə saxlayıb, bunu da arxadan bir sancaqla bura bəlçitmək olar. Hətta burasını bir-birinə bəlçitib, bir dənə sancağı buradan vursaq, sancağım yoxdur, yoxsa göstərir. Sancağı bol olanlar sınıyıb. Bu düyməni olduğu kimi saxlayıb, hətta bunu çiyinlə yox, beldən də dolamaq olar. Və burasını da belə buradan içəri doğru salıb, bu şəkildə də istifadə eləmək olar. Böyle daha şirin görsənir bence. Neyse, bu cümle bu kadar. Ben size nasıl istiyorsunuz, sağ olun.